asambleyamız keçiriləcək və mən buradan hamıya üst tuturam, çağırış edirəm ki, inşallah təki pandemiya bitsin, tək sağlamlıq olsun, sağ salamat bunun öhdəsindən gələk, inşallah elə də olacaq. Biz o boyda müharibədə qalib gəlmişik, bizim üçün o xəstəlik nədir, onu da keçəcəyiz. Məlumat olmaq lazımdır, ciddi bir xəstəlik olduğuna baxmayaraq. Amma düşünürəm ki, biz onun öhdəsindən gələcək. Özü də biz elə bir xəbər eşidib ki, artıq vaksinalar vardı və vaksinalar da artıq olacaq. Yəni, düşünürəm ki, bunun qarşısı alınacaq. Düzdür, vaksina haqqında da çoxlu söhbətlər gəzir. Ümid edirəm ki, hər şey yaxşı olacaq. Mən həmişə, daima ancaq yaxşı olmağına inanıram və elə də olur. Odur ki, hamıda çalış edirəm ki, bax, sağlamlığınızı qoruyasız, pullarınızı yığasız, artıq hamınızı, bax, Faberlik şirkətinin əsas tədbirlər edirəm. Bildiyiniz kimi, tək bizim asambleyamız yox, asambleyadan sonra birbaşa 2021-ci ilin kvalifikasiyası üçün bu asambleyadan başqa Türkiyəmiz olacaq hələ. Keçən dəfə mən Türkiyə səyahətinə qalibləri təbrik etdim. Bir daha da fürsətdən istifadə edib hər kəsi təbrik etmək istəyirəm. Amma biz dayanmırıq, çünki bilirsiniz də, Faberlik daima hərəkətdədir. Bizim 2021-ci ilin ən vacib hadisələrdən, ən əsas hadisələrdən biri də elə bax bizim dəyərli direktorlar üçün nəzərdə tutulmuş Portuqaliya səyahətdir. Mən düşünürəm ki, pandemiyadan sonra Avropaya getmək doğrudan da böyük bir şansdır. Və Günəli xanım deyir ki, həyəcandan özümü itirdim, elə bilirəm ki, yanınızdayam və auditoriya qarşısındayam. Çox gözəl hissdir bunu yaşamaq. Günəl, biz də o mənim üçün də, o üçün də doğrudan da gözəl bir hissdir. Çünki sən də Azərbaycanın beynəlxalq nümayəndəsisən, belə deyək. Və düşünürəm ki, hələ böyük səhnələrdə o həyəcanla dayanacaq, hələ öz sözümüzü deyəcəyik. Allah hamıya nəsib etsin. Babucu xanıma da buradan salamlar deyirəm, Samirə xanıma da deyirəm. Hamı nəsib etsin, Avropaya, Portugaliyaya böyük bir nümayəndəliklə gedək. Portugaliyanın paytaxtında, Lissabonda da bayrağımızı ucaldaq və bilirəm ki, elə də olacaq. Deməli, kvalifikasiya dövrü artıq başlayıb 2020-ci ilin 16-cı kataloqundan 2021-ci ilin 12-ci kataloqu ilə bitəcək. Bütün yeni qızıl direktorlar və daha yuxarı statuslar bu ərəfədə statuslarını təsdiqləyirlərsə, onlar avtomatik olaraq şəxsi 100 balla bütün kvalifikasiya dövrü gedərkən bu səyahətə düşünürlər, bu səyahətdə Azərbaycanı layiqincə təmsil edirlər. Və mən bugün bu haqda çox ətraflı danışmayacağım, çünki keçən dəfə bu haqda ətraflı danışdım. Və artıq saytda bütün məlumat vardı və vaxtınızı çox almamaq üçün bilirəm ki, hamımız da tələsirik, iş görürük, indiki zamanda daha çox vaxt tələb edir, daha çox güc tələb edir, belə deyək. Ona görə də biz davam edirik, sadəcə olaraq kvalifikasiya dövrünü yadda saxlayır, artıq 16-cı kataloqla başlayıb və 12-ci kataloqla bitəcək. Hər bir kəs yeni məsləhətçi də bu aksiyaya qatıla bilər. Sadəcə olaraq bu ərəfədə qızıl və daha yuxarı statusu açıb və təsdiqləməlidir. Hər bir kəs bundan sonra da 100 şəxsi balına getdikcə, bax, bu səyahəti qazanacaqdır. Buradan mən Turac xanıma da salamlar deyirəm. İki Turac xanımız vardır, Cabbarlı və Musayeva. Mən onları səhv salamlar.